Bugün Azərbaycan ordusunun Qarabağda keçirdiyi antiterror tədbirlərindən bir ilə ötürdüz. Bir il bundan əvvəl Azərbaycan Silahlı Qüvvələri Qarabağ ərazisində Ermənistan Silahlı Qüvvələrinin tör töküntülərinə və separatçıların qanunsuz silahlı dəstələrinə qarşı antiterror tədbirləri həyata keçirdi. Bu antiterror tədbirləri qeyd edim ki, heç bir sutka da çəkmədi. Təxminən 23 saat 43 dəqiqədən sonra qarşı tərəf ağ bayraq qaldırmağa və Azərbaycan tərəfinin irəli sürdüyü bütün şərtləri qeyd şərtsiz qəbul etməyə məcbur oldu. Bununla da Azərbaycan ordusu, Azərbaycan bütün ərazilərində öz suverenliyini bərpa etmiş oldu. Qeyd edeyim ki, hazırda biz 2-ci Şəhidlər Xiyabanındayıq. 2-ci Şəhidlər Xiyabanında antiterror tədbirlərinin 1-ci il dönümü münasibəti ilə anım tədbiri keçirilir. Şəhidlərimizin əziz xatirəsi ehtiramla yad edilir. Qeyd edeyim ki, anım tədbirində Müdafiə Nazirliyinin rəsmi şəxsləri, şəhid ailələri, ictimaiyyət nümayəndələri, eyni zamanda rayon icra hakimiyyətinin rəsmiləri də iştirak edirlər. Elə səhər saatlarından etibarən xalq öz şəhidlərini almaq üçün 2-ci Şəhidlər Xiyabanına üz tuturlar və şəhidlərin əziz xatirəsi bir daha vurğulayım ki, ehtiramla yad edilir.